bir çərtdə əvvəl Cənubi Azərbaycanın Xoy şəhərinin ətrafında səs-kəl oldu. Onlarca həm vətənimiz, soydaşımız evsiz qalıbdır. 10 gün üstündən keçəndən sonra çəkilən filmlərə dayanaraq deyə bilərik ki, onların əksəriyyəti hələ koneks belə əldə edə bilməyiblər. Soyuqda çadırda qalmağa məcburdular. Havanın soyuqluğu sıfırın altında 10-a çatdığı bir zamandır. Eyni zamanda dünən axşam gecə saatlarında Xoy və ətrafında olan daha böyük zəlzələnin nəticəsində İran dövlətinin dediyinə görə bu günün orta çağına qədər 973 nəfər yaralanıbdır, ölənlər vardır. 70 də nə kənd 180-ə qədər xəsarət alıbdı. Bəzi kətlər yerdən keçsən olubdu. Şəhərin öz içində dağıntılar ağırdır. Hava soyuqdur və İran dövlətinin əgər keçmişdəki ə e, demək təcrübə, təcrübəmizə baxsaq, deyə bilər ki, verdiyi rəqəmlər ən azı 3də1 azdır. Yəni minlərcə yaralı vardır, 100-dən e, yüz, çox kət dağılıbdı deyə bilərik. Ölənlərin sayı çoxdur. İran dövləti bu günə, bu saata qədər onların əksəriyyətinə çadır da verməyibdir. Yay fəslinin olmadığına görə quşun, qışın bu soyuq havasında çadır və istilik onlar üçün ən vacib məsələdir. Onun üstündə İran dövlətinin belə laqeyd qalması soydaşlarımızı ağır bu vəziyyətdə dondurmağa apardığı bir zamanda Azərbaycan prezidentinə və dövlətinə də müraciət etmək istəyirəm ki, millətimizi sahipsiz qoymasın prezidentimiz. İran dövləti bizə bir həmvətən kimi yox, düşman kimi bizi dondurmaqla məşğuldur. İsbullaha və ayrı terror qruplarına silah və pul göndərməklə məşğuldur. Həm vətənlərimizi quz-quzelişmə günəli, Xoy və ətrafında olan zəlzələdən xəsarət görən həvətlərimizin yardımına dəvət edirəm.